7 dekabr 1988-ci ildə Ermənistanın şimalında Spitak, yəni Hamamlı şəhərinin tamamilə məhvi, Leninakan, Kiravakan və Stepanavan şəhərlərinin böyük bir qisminin dağılması ilə nəticələnən 7 bal gücündə zəlzələ baş verir. Erməni tərəfinin etnik zəmində təxribatları və azərbaycanlı əhalinin öz tarixi torpaqlarından Ermənistandan kütləvi deportasiya edilməsi nəticəsində SSR daxilində iki respublika arasındakı münasibətlərin son dərəcə gərginləşməsinə baxmayaraq, Azərbaycandan zərər çəkmiş insanlara humanitar yardım məqsədi ilə göyərtəsində 79 nəfərin olduğu İl 76 təyyarəsi göndərilir. Amma təyyarə Spitak rayonunun Quqark, yəni Yaqublu kəndi yaxınlığında Leninakan hava limanının dispetçerləri tərəfindən yanlış istiqamətləndirilərək dağa dəyib partlayır. Təyyarədə olan 79 nəfərdən yalnız bir nəfər, Fəxrəddin Balayev, təsadüf nəticəsində sağ qalır. Fəxrəddin Balayev deyirdi: "Bizim təyyarəmiz erməni dispetçerlərinin səhvi ucbatından qəzaya uğradı. Onlar təyyarənin enişi ilə bağlı düzgün hesablama aparmamışdılar. Enmə zamanı pilotlar qəflətən təyyarəni qaldırmağa başladılar. Amma artıq gec idi, təyyarə yerə çırpıldı." Ondan sonra mən özümdə olmamışam. Ayılanda əlimin alovlanan mühərrikdə yandığını hiss etdim. Bilmirəm necə, amma mən yanmış əlim 7 sınmış qabırğamla 30 metr gedə bildim. Leninakanda erməniləri dağıntılar altından xilas edən Vaqif Əhmədov: "Təyyarədə indiyə qədər adı çəkilməyən maşının quzasında o da davamlı palatkalar olub. Bizim üçün palatkalar gətirilirdi. Həmin palatkaların üstündə yatıblar. Qəza nəticəsində partlayış olanda bort mexanik yıxılır. Əli toxunur hidravlik punkta, açılış punktuna. Maşın içində də Fəxrəddin. Yana-yana bunlar düşürməli yerə. Yerlə maşının arasında məsafə 23 metr olur. Fəxrəddin zarıyırdı. O yerdə ikinci partlayışa düşməmişdi. Zarayəndə də ana deyirdi. Mən həmən təyyarədəki insanların Azərbaycan təyyarəsi olmağını bilməmişəm." Çoxsaylı yanıq və sınıq xəsarətləri alan Fəxrəddin İravan xəstəxanasına aparılsa da, erməni həkimlər ermənilər arasında Türkiyə yer yoxdur deyərək onu müalicə etməkdən imtina edirlər. Bundan sonra bütün ömrü boyu həkim nəzarətində qalan Fəxrəddin 2010-cu ildə vəfat edib. Təyyarənin qara qutusu isə heç bir ekspertiza aparılmadan məhv edilir. Həmin gün Ermənistan səmasında Türkiyəyə məxsus olduğu ehtimal edilən, əslində isə Yuqoslaviyadan köməyə göndərilən An-12 təyyarəsi də vurulur.